Fövqəladə Hallar Nazirliyinin və Naxçıvan şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə hərbiləşdirilməmiş ərazi mülki müdafiə qüvvələri ilə xəbərdarlıq toplanışı üzrə nümunəvi mülki müdafiə məşqi təşkil edilib. Məşqin keçirilməsində məqsəd ərazi mülki müdafiə qüvvələrinin fövqəladə hallara operativ reaksiya vermə hazırlığı səviyyəsinin yoxlanılması, böhran vəziyyətlərində birgə fəaliyyətlərinin uzlaşdırılması, komandir rəis heyətinin idarəetmə üzrə bilik və bacarıqlarının təkmilləşdirilməsi, şəxsi heyətə xəbərdarlıq toplanışı üzrə əməli vərdişlərin aşılanması olub. Plana əsasən Naxçıvan şəhər ərazisində şərti zəlzələ baş verib. Bu səbəbdən şəhər ərazisində şərti dağıntılar olub, hadisə nəticəsində ölən və xəsarət alanlar var. Bu məqsədlə hərbiləşdirilməmiş ərazi mülki müdafiə dəstələri fövqəladə hal barədə xəbərdar edilib, xəbərdarlıq toplanış siqnalı ilə qaldırılıb, toplanma məntəqəsinə yürüş edilib. Əvvəlcə hüquq mühafizə orqanları tərəfindən ərazinin mühafizəsi təşkil olunub. Əraziyə kənar şəxslərin daxil olmasının qarşısı alınıb. Sonra fövqəladə hal zamanı yaranan yanğınlar söndürülüb və xəsarət alan insanlar təxliyə olunub. Şərti zəlzələ nəticəsində dağıntılar altında qalan vətəndaşlar xilas edilərək tibb heyətinə təhvil verilib. Xəsarət alanlara ilkin tibbi yardım göstərilib və səhiyyə ocaqlarına çatdırılması təmin edilib. Ərazidəki qəzalı elektrik, qaz və su xətlərində təmir bərpa işləri aparılıb, qəza bərpa dəstələrinin fəaliyyəti yoxlanılıb və epidemiya əleyhinə tədbirlər görülüb. Təlimin keçirilməsindən məqsəd Fövqəladə Hallar Komissiyasının, mülki müdafiə qərargahının və idarə rəislərinin tapşırıq vermək bacarıqlarının yoxlanılması, Naxçıvan şəhər İcra Hakimiyyətinin mülki müdafiə planının reallığı yoxlanılması oldu. Təlimdə qarşıya qoyulan nəticələrə, tapşırıqlara nail olundu. Təlim tam sürətdə təhlükəsizlik qaydalarına riayət olunmaqla keçirildi. Uğurla reallaşdırılan məşqdən sonra əldə edilən nəticələr müzakirə olunub, aidiyyatı üzrə tapşırıqlar verilib. Sahil Əliyev, Arzu Sadiqov, Rafət Kərimov, NTV Xəbər.